Hangi endeks separatçıların nümayəndəsi Tigran Petrosyan, Rusya Xarici İşlər Naziri Sergey Lavrov'un Qarabağ ermənilərinin Azərbaycana reinteqrasiyasının özündə ihtiva edən təşviq realistirdiyini bildirir. Petrosyan iddia edir ki, Lavrov'un layihəsi çərçivəsində Qarabağ ermənilərinin təhlükəsizliyi və hüquqlarının təmin edilməsinin əsas prinsipi və parametrləri keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətində olduğu kimi Azərbaycan Respublikasının qanunvericiliyi ilə tənzimlənəcək. Onun sözlərinə görə layihədə aşağıdakı müddəalar yer alır. Qanun qarşısında bərabərlik və bərabərlik. Digər nümayəndələrinin təqib edilməsinin, cəzalandırılmasının və hüquqlarının hər hansı bir formada məhdudlaşdırılmasının qanunvericilikdə qadağan edilməsi. Azərbaycan Respublikasının qanunvericiliyi, məhkəmə və icra hakimiyyəti orqanlarının, o cümlədən polis və prokurorluq orqanlarının respublika, rayon və bələdiyyə strukturlarında erməni əhalisinin proporsional şəkildə təmsil olunması. Erməni əhalisi ilə bağlı respublika, rayon və bələdiyyə səviyyələrində qərarların işlənib hazırlanmasında və qəbulunda iştirak. Dövlət qurumlarında, o cümlədən rəsmi yazışmalarda və işgüzar işlərdə erməni əhalisinin sıx məskunlaşdığı yaşayış məntəqələrində ictimai yerlərdə Azərbaycan dili ilə yanaşı erməni dilində sərbəst istifadəsi, o cümlədən yol nişanlarının lövhələrinin və elanlarının yerləşdirilməsi. Və nəhayət erməni əhalisinin öz dini etiqadını azad şəkildə həyata keçirməsi və dini qurum və təşkilatların fəaliyyət göstərməsi üçün zəruri şəraitin və mülkiyyət toxunulmazlığının təmin edilməsi.